Son dəqiqə. Natura meyvə şirəsinin içindən çıxan nədir? Bunu hər gün nə qədər insan içir? Biri izah etsin ki, içində olan nədir? Hər gün körpə uşaqlara alınıb verilir. Məktəblərdə satılır. Sadəcə iyrəncdir. Sizin xəbərin Qafqaz İnfo İstinadən bildirir ki, bu sözləri bloger əfsanə Fərəzzadə sosial şəbəkə hesabında paylaşdığı videoda şərh olaraq yazıb. Natura meyvə şirəsi alan xanım onun içməyə yararsız olduğunu deyib. Qadının paylaşdığı videodan da görünür ki, şirənin qutusundan şifə bənzər görüntü çıxır. Belə ki, bloger məhsulun üzərindəki yararlılıq müddətinin keçmədiyini vurğulayaraq bildirib ki, öncə qapağı adi formada açıb, amma şirəni stəkana tökmək istəyəndə normadan az süzüldüyünün fərqinə varıb. Qutunu kəsmək qərarına gələn bloger onun içindəki məhlula qarşılaşanda təəccüblənib. Məsələ ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə sorğu ünvanlanıb. Agentlikdən müraciətə cavab olaraq bildirilib ki, yayılan görüntü agentlik tərəfindən nəzarətə götürülüb. Məsələ qanunvericiliyə uyğun olaraq araşdırılacaq və müvafiq tədbir görüləcək. Araşdırmaların nəticəsi barədə ətraflı məlumat veriləcək. İstehsalçılardan xahiş olunur ki, qida sahəsində hər hansı bir uyğunsuzluqla rastlaşdıqda araşdırılıb müvafiq tədbirlərin görülməsi üçün mütləq şəkildə Aqdanın 1003 qaynar xəttinə müraciət etsinlər deyə bildirilib. Bunun içində necə, bu nədir bu? Yəni, süzəndə adam heç bilmir ki, bunun içində nəsə var. Bu nədir axı belə, oy Allah. Ay Allah, bu nədir belə? Yoxşuyuruq. Ay Allah, Allah belə bir qurbağa deyirəm. Ay, ətmir pəşdi. Bu nədir belə? Allah haqqı qurbağa yoxşuyur bu.